2018-ci il Azərbaycanın ictimai, siyasi və sosial-iqtisadi həyatında böyük uğurlar və əlamətdar hadisələrlə zəngin olub. Makroiqtisadi sabitlik təmin edilib. Bunu Başnazir Novruz Məmmədov Milli Məclisdə Nazirlər Kabinetinin 2018-ci il üzrə hesabatını təqdim edərkən deyib. Novruz Məmmədov qeyd edib ki, iqtisadi artım 1,4%, qeyri-neft sektorunun inkişafı 1,8% təşkil edib. Başnazirin sözlərinə görə, əsas kapitala yönəldilmiş 17,2 milyard manat vəsaitin 11 milyard manatdan çoxu qeyri-neft sektorunun payına düşür. 2018-ci ildə inflyasiya cəmi 2,3% olduğu halda əhalinin gəlirlərinin normal ifadədə 9,2% artmasını müsbət hal kimi dəyərləndirmək lazımdır. Ölkənin valyuta ehtiyatları 3 milyard ABŞ dolları artaraq 45 milyard dollar olmuşdur. Hesabatın təqdimatından sonra müzakirələrə başlanılıb. Çıxış edən millət vəkilləri sənədi yüksək qiymətləndiriblər. Millət vəkili Siyavuş Novruzov qeyd edib ki, həyata keçirilən islahatlar dövlət başçısının uğurlu siyasətinin tərkib hissəsidir. Millət vəkili bu nailiyyətlərə kölgə salmaq istəyən daxili və beynəlxalq qüvvələri sərt tənqid edib. Həm xaricdə oturub, həm daxildə sapı özümüzdən olan baltalar var ki, bu gün görülən işlərin üzərinə kölgə salmaq istəyirlər. Atılan addımları onların təzyiqi vasitəsilə göyə atıldığını iddia etmək istəyirlər. Lakin bugün burada bütün hökumət oturub, parlament üzvləri oturub və bilavasitə mən bir daha bəyan edirəm ki, bu məsələlər prezident seçkilərindən başlayaraq həyata keçirilən islahatların bir nəticəsidir. Dövlət büdcəsi təsdiq olunanda bu nəzərə alınmışdı və dövlət büdcəsinin icrası başlayanda artıq bu proseslər həyata keçirilməyə davam olunur. Siyavuş Novruzov əlil tələbələrin təhsil haqqından azad edilməsini də təklif edib. Millət vəkili Elmira Axundova isə Bakı ətrafı və digər ərazilərdə yerləşən sənədsiz evlərə diqqət çəkib. Deputat evlərə mülkiyyət hüququnu təsdiq edən sənədin verilməsinin vacibliyindən danışıb. Heç bir sənəd olmadığından onlar dövlətə nə əmlak vergisi ödəyirlər, nə də bu evlər alqı-satqı predmeti deyil. Və buna görə də dövlətimizə ödəniləcək əlavə vergilər dövlət büdcəsinə yox, kimlərinsə ciblərinə axır. Halbuki bu evlər sənədləşsə, bizim dövlətimiz hesablaşmalara görə 300 milyondan 500 milyona qədər əlavə gəlir büdcəyə yönəldə bilər. İclas zamanı müxtəlif təkliflər səsləndirilib. Onlardan biri həyatda olan milli qəhrəmanların evlə təmin edilməsi olub.